Aziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, biz növbəti söhbətimizə başlayırıq. Dostlar, bugünkü söhbətimiz əvvəlcədən elan elədiyim kimi istifadə hüququ ilə bağlıdır və mənzildən istifadə hüququ ilə bağlıdır. Çünki əmlakdan istifadə hüququ daha böyük anlayışdır. Əmlak deyəndə çox şeylər başa düşülür. Amma nəzərə alaraq ki, bizim Azərbaycanda son vaxtlar xüsusilə gəlinlərin dağılan ailələrin mənzildən istifadə ilə bağlı çox böyük problemləri və məhkəmə tartışmaları olur. Biz konkret olaraq mövzumuzu bugün mənzil məcəlləsində nəzərdə tutulan, eləcə də mülki məcəllənin 228-ci maddəsində nəzərdə tutulan mənzildən istifadə hüquqları ilə bağlı edəcəyik. Əvvəla, nədir istifadə hüququ? Ümumiyyətlə, əmlakdan istifadə hüququ nə deməkdir? Dostlar, mülkiyyət hüququ deyəndə 3 tərkib hissə başa düşülür. Mülkiyyət hüququnun 3 tərkibi. Sahiblik, yəni bir şeyə, bir əmlakə, o cümlədən mənzilə sahiblənmənin hüquqi cəhətdən təmin edilən imkanı. Hüquqi cəhətdən təmin edilən imkanı. Bir şeyə sahiblənmək. O da deyilir sahib hüququ. İstifadə hüququ və sərəncam hüququ. İstifadə hüququ da hər hansı bir əmlakın əsas xassələrini mənimsəmək, ondan fayda götürmək, gəlir götürmək üçün hüquq cəhətdən təmin edilən imkan başa düşülür. Buna deyirlər istifadə hüququ. Yenə deyirəm, mənzildən istifadə hüququ daha çox bizləri narahat edir deyə, vətəndaşlarımızı narahat edir deyə və bu məsələ ilə bağlı çoxlu mənə suallar daxil olubdur. Şikayətlər var, ona görə mən bu mövzunu belə qabağa saldım. Əslində baxsanız, mənim məqsədim daşınmaz əmlakla, evlərlə bağlı ki, apardığımız söhbətlər oldu. Növbəti söhbətimiz Şəhərsalma və Tikinti Məcəlləsi ilə bağlı evlərin tikilməsi, bu sahədə sizi gözləyən problemlər, o problemlərin həlli yolları, qaydalar və s. bunlar idi. Amma bu istifadə hüquqları ilə bağlı o qədər böyük problemlər var ki, cəmiyyətdə. Dostlar, xahiş elədi ki, araya salaq bu mövzunu da çatdıraq sizlərə. Dediyim kimi, istifadə hüququ, mənzildən istifadə hüququ, mənzildən təyinatına görə, yəni onun əsas xassələrini mənimsəmək baxımından hüquqən, hüquqi olaraq təmin olunan imkandır və bu imkan da bizim ayrı-ayrı normativ aktlarda, qanunlarda nəzərdə tutulubdur. Bilirsiniz ki, mülki məcəllə 2000-ci sentyabr 1-dən qüvvəyə minəndən sonra o mülki məcəllənin 228-ci maddəsi ilə bağlı Konstitusiya Məhkəməsinin səhvləmirəmizə düz 5 dəfə qərarı qəbul olunur müxtəlif vaxtlar. 2001-ci ildən başlayaraq 2006-cı ilə qədər Konstitusiya Məhkəməsi 228-ci maddənin keçmiş mənzil məcəlləsinin 123-cü maddəsi ilə müqayisəli bir şərhin verdi. 228-ci maddənin 1-ci, 2-ci bətlərindəki istifadə hüquqlarının tutamı qaydası ilə şərh verdi və s. Düz 5 dənə belə qərarı var Konstitusiya Məhkəməsinin. Amma görünür ki, bu da kifayət deyil. Bu məsələlərə yenidən baxılmalıdır. Dostlar, bu istifadə hüquqları ilə bağlı istər bizim mülki məcəllədə, istərsə də mənzil məcəlləsində ictimai münasibətlərin tələb etdiyi, zəruri olan normalar, qaydalar müəyyənləşdirmədiyinə görə bu məsələ dolayısıyla ailələrin dağılmasına da yardım edir. Fikir verin. Bu istifadə hüquqları ilə bağlı mövcud ictimai münasibətlər, yəni zəruri məsələlər belə deyə eldirilir. Zəruri məsələlər qanunvericilik tərəfindən düzgün həll edilmədiyinə görə bu dolayısıyla ailələrin də dağılmasına yardımcı olur. Şərait yaradır, həvəsləndirir. Nə deməkdir bu? Birazdan bununla bağlı deyinəcəyəm və bundan sonra biz bax indi növbəti mövzularımızın birindəki ailə məcəlləsi ilə bağlı nikahların ləğvi, onun səbəblərini bağlı danışacaq. Onda bir daha bu mövzuya mən qayıdacağım mütləq ki, mənzildən istifadə qaydaları hansı formada ailələrin dağılmasına yardım edir.
Belə deyək də, mülki bəzərlərinin 228-ci maddəsi ki, bu 99-da qəbul olundu, 2000-ci il sentyabr ayında qüvvəyə mindi, sonradan doğru yüzlərlə, minlərlə o məzəliyə dəyişikliklər edildi. Bu 228-ci maddə əslində baxsanız bizi Avropa dəyərlərinə yaxınlaşdırmaq məqsədi güdür və münasibətləri daha çox hüquq müstəvisində həll etməyə yönəldir insanlar. Amma hər bir qanun, hər bir normativ akt və hər bir millətin xüsusiyyətini, onun mentalitetini, mental dəyərlərini, adətən ənənəsini nəzərə almadan qəbul olunacaqsa, bu ölüm adlı olaraq qalacaq, işləməyəcək. Bir anlığa təsəvvür edin ki, gənc bir oğlan ailə qurur, bir qıza eşq elan edir, onu ailə qurmaq təklif edir. Qız ona belə bir cavab verir. Atam mənə öz evindən istifadə verəcəkmi? Siz belə bir situasiyanı bir təsəvvür edin. Bir oğlan bir qıza sevgi elan edir, onu ailə qurmaq niyyətində olduğunu bildirir. Cavab gözləyir, cavab atan mənə yaşadığı evdə istifadə hüququ verəcəkmi və yaxud da əgər notariusa gedib mənimlə istifadə hüququna dair müqavilə bağlayacaqsansa mən sənə hə deyirəm. Təsəvvür edirsiniz də belə bir ortamı. Amma neynəsən ki, qanun var və o qanunu bizim bilməyimiz vacibdir və onu əməl eləməyimiz vacibdir. Mən şəxsən qanunu əməl eləməyin tərəfdarıyam. 228-ci maddə pis maddə deyil, mülki məzəllənir. Həmin maddənin birinci səhsinə əvvələ deyilir ki, istifadə hüququ mütləq qeydətdən keçməlidir. Yəni, əmlak məsələləri dövlət komitəsinin yanındakı daşınmaz əmlakın dövlət reyestri xidmətində qeydiyyatdan keçəndən sonra sizin hüququnuz tanınır. Ona görə çalışın ki, ay atamdır, böyükdür, anamdır, bunu deməyim, ayıbdır və s. qaynatamdır, ərimdir, nədir? Belə sevda belə deyək də, utancaqlıqdan, abrahiyyadan uzaq durub, qanunları olduğu kimi qəbul etmək lazımdır. Çalışın ki, yaşadığınız evdə hüquqlarınız mütləq qeydə alınsın. Həmin maddənin ikinci hissəsində, dostlar, deyilir ki, yaşayış binasının tərkib hissəsindən istifadə hüququnun əmələ gəlməsidir, həyata keçirməsi şərtlərdir və xitamıdır, mütləq mülkiyyətçi ilə bağlanmış, notarial qaydada təsdiqlənmiş müqavilə imzalanır. Mütləq belə bir razılaşma olmalıdır mülkiyyəti ilə o yaşayış istifadə hüququ qaydada edilən adam arasında. Ona görə də çalışmaq lazımdır ki, ailələr qurulanda bu məsələ də müzakirə olsun. Ki, gəlinə, ailənin yeni üzvünə belə bir hüquq verilir ya verilmir. Dostlar, bu çox vacib məsələdir. Mən 35-40 ildir bu sahədə çalışıram. Və istər məhkəmədə vəkillik elədiyim vaxt dövrlərdə, istərsə də nümayəndəlik fəaliyyətim dövründə mən çox belə dağılan ailələr gördüm. Çox böyük faciəsində olan ailələr gördüm ki, 2 uşağına, 3 uşağına, hətta 8 uşağına küçəyə atılan ana gördüm. Hələ boş qaldı, ona istifadə hüququ verilmədi və yaxud da ərtərəf cığallıq elədi və s. Deyə bilərsiniz ki, bu 8 uşağın anası necə istifadə hüququ verilmir, bənzələ verilmir. Bilirsiniz də, o vaxtı 93-cü ildə qəbul olunmuş dövlət mənzil fonduna daxil olan evlərin, mənzillərin özəlləşdirilməsi ilə bağlı qanuna görə təcrübədə evlər adətən atanın kimin kirayə müqaviləsi kimin adına idi, onun adına özəlləşdirildi. Sonradan da Konstitusiya Məhkəməsinin bir qərarı oldu ki, bu bağışlama kimin tutulur nəzərdə, o kimə bağışlanırsa, onun da mülkiyyətidir. Atanın adına əgər qeydə alınıbsa, daşınmaz əmlakda. Deməli, onun şəxsi mülkiyyətidir bu. Bununla da qadının istifadə hüququ əmələ gəldi. Mülkiyyət hüququ yox. Boşananda da elə atlar bayra 5-10 min manat verməklə. Halbuki, yenə deyirəm, bir də demişəm bu barədə, bu yanlış mövqədir, çox səhv mövqədir. Mütləq bu məsələ yenidən qayıdılmalıdır. Özəlləşdirilən evlər o həmin mənzillər vətəndaşlara verilən zaman mövcud ailə üzvlərinin bircə mülkiyyəti kimi qeydə alınmalıdır. Əgər ailə üzvləri könüllü olaraq ərizələrində mən bu mənzili konkret atamın, yanamın, hansısa bacı qardaşımın mülkiyyətinə verilməsini və onun adına özəlləşdirilməsinə etiraz etmirəm, yazmırsa. Əgər belə bir dəqiq göstəriş yoxdursa, ümumən yazılırsa ki, mən özəlləşdirmə etiraz eləmirəm, onda mütləq bu ümumi bircə mülkiyyət kimi qeydə alınmalıdır. Təəssüf ki, bu hallarda, bu məsələdə təcrübədə çox böyük
səhvlərə yol verilibdi. Ona görə də qadınlarımız əziyyət çəkirlər. Amma indi mövzumuz daha çox bu gəlinlərin məsələsi ilə bağlıdır. Cavan qız ərə gedir. Mülki vəzələrin 228-ci maddəsi tələb edir ki, mütləq gəlinlə onun gəlin getdiyi evin mülkiyyətçisi arasında ərinin isə əri ilə qaynatası ilə mütləq mənzildən istifadə hüququna dair, istifadə qaydalarına dair, ona xitam verilməsi qaydalarına dair mütləq müqavilə imzalanmalı. Mən sizi inandırırım, yəqin ki, siz də məndən şərli olarsınız. İndi mənə dinləyənlər hər halda bunu etiraf edirlər ki, məsələn, 1000 ailədən neçə gəlin belə müqavilə bağlayıb son deyək ki, 10 ildə Azərbaycan, 17 ildə. Ümumiyyətlə, belə müqavilə bağlanır mı Azərbaycanda? Şəxsən, mən bunun statistikasını bilmirəm. Çünki Ədliyyə Nazirliyinin bundan nəticə orqanları idarəsi belə bir statistikanı yaymayıbdı. Bizim bu qədər məlumatımız yoxdur. Yaşlılar yaxşı olar. Yaxşı olar ki, bu müqavilələr reklam olsun, təbliğ olunsun, onların məzmununu kim bağladı, hansı nəticə bağladı ki, bu gənclərimiz arasında belə müqavilələrin bağlanması ayıb sayılmasın. Gəlinə və ya qarşı tənə deyək ki, bəhanəsi olmasın. Fikir verin, tənə bəhanəsi olmasın. Ki, mən sənə ailə qurmaq istəyirəm, sən məndən istifadə qoy tələb edirsən. Birisinə tələbdir, sevgi, məhəbbət öz yerində, xoş niyyətlər öz yerində, hüquq da öz yerində olmalıdır. Hər bir qadın, hər bir qız ərə gedəndə, siz bilirsiniz, İslam dininə görə deyir ki, qadınların, evləndiyiniz qadınların mehrini verin, lazımı qaydada. Əgər onlar sizə bağışlayırlarsa, o başqa məsələ, deyir, nüqsanlıqdan yeyin, amma qadının mehri verilməlidir. Nədir o qadının mehri? Yəni, qadına evlənən zaman elə qızıl pul, elə bir məbləq verilməlidir ki, sabah o ailəsi dağılanda, küsiyyatlanda müstəqil öz ayaqları üstündə dayana bilsin, yaşaya bilsin. İslam dininin qadına verdiyi ən böyük hüquqlardan, təminatlardan biri də budur. Bizdə indi Sovet hökumətinin vaxtında xatırlayıram, yaşlı adamlar bu mehir məsələsini köhnəliyin qalığı kimi təbliğ elədilər, qadının alıb satırması kimi təqdim elədilər, insanları Allahın qoyduğu qaydalardan çəkindirdilər. Qadınlar nə oldu? Ailə qurdu, bir də nişan üzüyünə, nə biləyim, 3-5 manatlıq qızıl hədiyə ilə və s. Sonra da boşayanda o qızılları da əldən aldılar, hətta nişan üzüyünü aldılar, vermədilər, saldırır məhkəmələrə, aylar, illər uzunu Azərbaycan qadını zülüm təminməyə başladı. Və qadının hüquqsuz olan bir cəmiyyətdən də inkişaf gözləməyik. Ona görə də biz çalışmalıyıq ki, heç olmasa vətənimizdə qadınlarımıza Allahın tanıdığı biz qaydaları, qanunlar tanıyaq, onlar əməl edək. Əgər qadın ailə quranda ona istifadə hüququ verilmirsə, şəxsən mən hər hansı bir qadının bu şərtlə gedəcək evdə ona qanunu, natural qayda istifadə hüququ verilmirsə, o qadının həmin adamla ailə qurmasının tərəfdarı deyiləm. Qətiyyən belə şey eləmək olmaz, getmək olmaz. Bir kişi sənə əgər, mən buradan Azərbaycan qadınına səsləndirəm, bir kişi əgər sənə öz evini, öz atasının evini və yaxud da qaynata sənə bir gəlin kimi öz evini istifadə hüququnu tanımırsa, natural qayda belə bir müqavilə bağlanmaz, ayıb bilirsə, bundan yayınırsa, belə adamlarla ailə qurmayın. Elə çıxış Azərbaycan qadını, öz adını, hər şeyini, həyatını bir kişiyə qurban verəcək, həsr eləyəcək bir ailəyə, o ailə isə onun istifadə hüququnu tanımayacaq. Bu qətiyyən yol verilməz bir şeydir. Çalışmaq lazımdır ki, bu köhnəliyin qalığından biz xilas olaq, ən azı müasir dəyərlərə yiyələnək. Çünki dağılan hər bir ailə, çölə atılan hər bir qadın və uşaq gələcəyin ən böyük problemləridir. Dilənçisidir, əxlaqsızıdır, canisidir və s. və s. Ailə dağılır, özdə bilirsiniz ki, çox sürətlə dağılır, dövlət gərək bu problemə ciddi yanaşa. Ailə niyə dağılır? Amma mən bayaq dedim təkirə-təkirə, bir də deyəcəm, ailələrin dağılmasının bir səbəbi də bu istifadə hüququ ilə bağlı bizim qanunvericiliyin normal olmamasıdır. Mənzil mülki məsələlərinin 228-ci maddəsi qadından mütləq mülkiyyətçi ilə natural qaydada bağlanmış müqavilə tələb edir ki, bu hüquq əldə etmək üçün mütləq müqavilə olmalıdır.
Bilirsiniz ki Konstitusiya Məhkəməmizin bizim məhkəməsinin bir qərarı oldu 27 iyul 2001-ci ildə. İlk dəfə bu məsələ məhkəmələrdə problem yaradanda belə qərar alındı ki, 2000-ci ilin sentyabr ayının 1-dən sonra bu mülki mədədə ki, bizim təzə mülki mədədə qüvvəyə mindi. 2000-ci ilin sentyabrın 1-dən sonra əziz həmvətənlər. Bu 228-ci maddə tədbiq olunur mülki mədələrinin. Yəni ki, istifadə hüququ yalnız notarial qaydada bağlanmış müqavilə ilə də ola bilər. Və xitam verilə bilər, qaydaları müəyyənləşdirilə bilər. Amma 1 sentyabr 2000-ci ildən əvvəl, onda mənzil məcəlləsinin 123-cü maddəsinin tədbiqi nəzərdə tutuldu. Belə qərar alındı ki, mütləq keçmiş mənzil məcəlləsinin 123-cü maddəsi ilə, yəni ailə üzvü kimi evə köçürülən, pasport qeydiyyatına alınan istənilən adam ailə üzvü kimi orada hüquq əldə edir. Buna xüsusilə diqqət yetirmək lazımdır. Çünki mənə də müraciət edən bir çox qız gəlinlərimiz var ki, gəlinlər var ki, ona başa düşmüyüblər ki, 2000-ci ildən sonra ay sentyabrdan xüsusilə ailə quranda mütləq müqavilə bağlanmalıdır. Yoxsa sabah boşananda, küsiyyatlanda evsiz, eşiksiz qalacaqlar. Mən buradan qızlarımıza bir daha səslənirəm. Qətiyyən utanmayın bu şeylərdən. Ailə qurmaq istədiyiniz adam, sizə ailə qurmaq təşkil edən istənilən kişi ilə birinci növbədə ilə həll etməli olduğunuz məsələ bir də bu olmalıdır. Mənə istifadə verəcəksən öz evində. Deyək ki, ailə qurduğun kişinin şəxsi mülkiyyəti varsa, hətta sonundan mülkiyyətlə məni şərik edəcəksənmi deyə sual da verə bilərsiniz. Və verin bu sualı. Görünsüz sevən adam, ən azı əmlakına görə, sizə görürüz əmlakından keçə bilirmi? Əmlakın qurban edə bilirmi? Ki, sabah sizə görə canın qurban edəsin. Ailəsinə görə özünü fəda eləsin. Yoxluyum bu kişiləri. Durun, bunların bir qabiliyyəti var, yoxsa yox. Yoxsa 2-3 maaş, 5 maaşla dədəsinin evində özü cüzdanla yaşayışı ailə qurur. Xalqınızın gətirib bədbaxt edib bir uşağını, iki uşağını atır sabah söylər. Ya uşağın narkomaniya, ya atasının yola getmir, qovalayırlar. Uşaqlar qalır başsız, evsiz, eşiksiz. Dostlar, 2000-ci ilin 1 sentyabrdan başlayaraq ailə quran qızlar mütləq notarial qaydada müqavilə bağlamalıdırlar. İstifadə hüququnun əmələ gəlməsinə, istifadə qaydalarına və ona xitam verilməsi qaydası ilə bağlı getməlidir əlindən bir notariusa və yaxud da qaynatası ilə bərabər. Hansı evə gəlin gedir, getməlidir orada mütləq o müqavilə imzalamalıdır. Dediyim kimi 2000-ci ilin 1 sentyabrına qədər isə əgər qadın ərə gedib bir evdə qeydiyyata düşübsə, pasport qeydiyyatına orada yaşayıbsa, artıq onun istifadə hüququ əmələ gəlib, həmin o pasport qeydiyyatını köçməklə eyni zamanda və onu kompensasiya vermədən həmin evdən qadını çıxada bilməzlər. 2000-ci ilin 1 sentyabrına qədər əgər ailə qurulubsa, yox əgər 2001-dən, 2000-ci ilin sentyabrın 1-dən sonra ailə qurulubsa, burada da notarial qaydada bağlanmış müqavilə varsa, o hüququn, istifadə hüququnun yaranma əsaslarından qalxdıqda, gəlin deyək ki, köçüb ərinin başqa yerə köçdükdə, getdikdə hüquqa xitam verilir. Yox, əgər ev yiyəsi, ailə üzvləri və mülkiyyətçi o istifadə hüququnu yeni mülki məcəlliyə görə, yəni müqaviləni əldə edən adamın evdən çıxmasını tələb edirlərsə, mütləq ona kompensasiya ödəməlidirlər. İndi bu kompensasiyanın məbləği, qaydaları ilə bağlı bu söhbətimizin ardı növbəti deyək ki, hissəsində biz danışacağıq. Təbii ki, bu barədə sizin suallarınız olsa verə bilərsiniz. Dostlar, xahiş edirəm bu söhbətimizi tez-tez yayın ki, daha çox adam faydalana bilsin söhbətlərimizdən. İstifadə hüququ ilə bağlı dedim mən sizə mülki məcəllənin 228.2-ci maddəsinə əsasən bu hüquq yalnız notarial qaydada bağlanmış müqavilə ilə tanınır, əmələ gəlir. Və dostlar, mülki məcəllənin 228.5-ci maddəsinə əsasən ailə münasibətləri pozulduğu halda istifadə hüququ saxlanılır yoxsa yox? Əgər həmin o 228-ci maddənin 2-ci bəndində nəzərdə tutulan qaydada, yəni notarial qaydada müqavilə bağlanmayıbsa, ailə münasibətlərinin pozulması istifadə hüquqlarına xitam verir. Aydın oldu mu? Yəni
Mən bunu sizə qanundan olduğu kimi oxuyum, diqqətlə qulaq asın. Yaşayış binasının təsdiq hissəsinin mülkiyyətçisi, onunla birgə yaşayan ailə üzvləri, ailə üzvü də bilərsiniz, ərdir, arvaddır, valideynlərdir, uşaqlardır. Yaşayış sahəsindən onunla bərabər istifadə etmək hüquqa malikdir. Yəni hər bir ailə üzvü mülkiyyətçi ilə bərabər hüquqa malikdir. Eyni zamanda bunu da deyim ki, vəzifə də daşıyır. Yəni mənzilin saxlanması, kommunal xərclərin ödənməsi və s. Yaşayış binasının tərkib hissəsinin mülkiyyətçisinin ailə üzvləri öz yetkinlik yaşına çatmayan uşaqlarını heç bir razılıq olmadan ora köçürə bilərlər. Digər ailə üzvlərinin, ərin arvadın köçürülməsinə yalnız mülkiyyətçinin razılığı ilə yol verilir. Az yaşlı uşaqlar mülkiyyətçinin razı soruşmadan köçürülür, amma başqa ailə üzvləri mütləq razılıq tələb olunur. Mülkiyyətçi razılıq verməlidir. Həmin şəxslərin yaşayış binasının tərkib hissəsindən istifadə hüququ mülkiyyətçi ilə ailə münasibətindən xitam verildiyi halda da saxlanılır. Yəni bu ailə üzvüdürsə, onun istifadə hüququ saxlanılır. Deyək ki, qız ərə getdi. Sabah boşandısa, qayıdıb həmin o atasının evində yaşamaq hüququ var. Eləcə də oğlan evləndi, götdü ailəsini getdi başı kirayə qalmağa, amma onun həmin evdə istifadə hüququ saxlanılır. Yaşayış binasının tərkib hissəsindən mülkiyyətçinin ailə üzvlərinin istifadə etmək hüququ hansı halda xitam verilir? Kompensasiya ödənməklə. Bu da 228-ci maddənin ikinci hissəsinə əsasən baş verir. Yaşayış binasının tərkib hissəsindən istifadə hüququna xitam verilməsi haqqında razılaşma olmadıqda, yəni notarial qaydada, bu hüquqa mülkiyyətçinin məhkəmə qaydasında tələbinə əsasən müəyyən bazar qiymətinə uyğun olaraq kompensasiya verilməsi yolu ilə xitam verilə bilər. Bu nə deməkdir dostlar? Söhbət paydan getmir. Yəni mülkiyyətçi kimi paydan getmir. Deyək ki, bir atanın 5 uşağı var, mülkiyyətçinin 5 nəfərdən ibarət ailə üzvü var. İstəyir, oğlu özünü yaxşı aparmır, böyüyüb artıq, işləmir, tüfeylə həyat keçirir və s. Oğlu evdən ayırmaq istəyir. Oğlu doğulduğu gündən həmin evdə istifadə hüququ əldə edibdi. Deyək ki, 2000-ci ildən əvvəl istifadə hüququ əldə edibdi. Və ya da gəlin 2000-ci ildən sentyabrın 1-dən sonra ailə qurubdu, müqavilə bağlayıbdı, istifadə hüququ əldə edibdi ailə üzvü kimi. İndi ata istəyir ki, onu evdən çıxarsın. Onlar körünü çıxmır, onlar çıxarsınlar. Əgər mülkiyyətçi belə halda bu qaydada ailə üzvünü evindən çıxartmaq qərarına gəlibdirsə, mütləq ona bir kompensasiya ödəməlidir. Mövcud bazar qiymətləri nəzərə alınmalıdır. Bu məsələdə bu kompensasiyanın məbləği ilə bağlı məhkəmələrdə çox tez-tez mübahisələr olur və vaxt mövqeyi yoxdur. Bəziləri deyirlər ki, bu kompensasiya hüququ məbləği elə məbləğ olmalıdır ki, ən azı 3 il müddətində həmin ərazidə, həmin şərtlərdə evdən çıxarılan ailə üzvünün yaşamasına imkan versin. Misal üçün, deyək ki, o yaşlı 5 otaqlı evdə, hədür kamera şəraiti və s. O rayonda, o ərazidə bir otaqlı belə şəraiti olan bir evin icarə haqqı nə qədərdir? 300 manat. Misal üçün deyirəm, ayda bu ildə illər 3600 manat, bu 3 ildə də haradasa 9000, 10800 manat pul eləyər. Belə çıxır ki, bir nəfər ailə üzvünün çıxartmaq üçün evdən 10800 manat, 10000 manat pul verilməlidir. Təbii ki, təcrübədə fərqli yanaşmalar var. Çünki evlər eyni deyil, kommunal şərtlər eyni deyil, şəhərin həmin o mənzillərin yerləşdiyi ərazilər eyni deyil. Şəhərin elə yeri var ki, tutaqlı evin qiyməti 1 milyondur, elə yeri var ki, 20-30 min manatdır, mən misal üçün mən deyirəm. Yəni belə fərqlər var. Məhkəmədə çox və bu məbləğlə bağlı problemlər yaranır. Kimin gücü var, tərəfin kim daha çox rüşvət verir. Onun da xeyrinə belə qərarlar qəbul olunur. Amma hər halda çalışın ki, ailə dağılmasın, çalışın ki, gəlib bu vəziyyətə çatmasın ailə münasibətləri. Atananı sevin ki, onlara qolluq edin ki, heç bir ata istəməz ki, övladı pis gün görsün. Gəlin çölə atsın, nəvələri getsin, kənarda əziyyət çəksin və s. imkanları yoxdursa. Amma həyat da mürəkkəbdir. Ona görə də mütləq nəzərə alınmalıdır ki, əgər qız ailə qurursa, gəlin gedirsə, gələcəkdə kompensasiya
verilmədən çölə atmaq ehtimalı var, mütləq çalışdın ki, natural qaydada müqavilə bağlasın. Məsələn, mən bir dəfə bir nəfər, bir ailə üçün belə bir müqavilə bağlanmışdım, tərtib eləmişdim ki, əgər qadın 15 ilə azı mübahisəsi o evdə yaşayarsa, daimi istifadə hüquq əldə eləyir və gələcəkdə də vərəsələrlə bir yerdə bərabər hüquqlara malikdir bir vərəsə kimi. Yaxud da ən azı 3 uşaq doğub 1 yaşına qədər böyüdəcəyi halda eyni hüquq əldə eləyir. Tərəflər razı olmuşdular mənim tərtib etdiyim bu müqavilə və şükür Allaha ki, bu günə qədər də şad-xuram yaşayırlar. Yəni çalışın ki, yenə deyirəm, bu da utanmaq, nə bilim, abrəyə gözləmək, bu uydurma abrə ehtiyac yoxdur. Abrın çox təəssüf ki, bizim bəzən qadınlarımız və kişilərimiz də harda abrəyə göstərmək lazım olduğu onu qarışdırırlar. Bu məsələ abr məsələsi deyil, dostlar. Mənim balalarım, övladlarım, qızlar. Bu məsələ abr məsələsi deyil. Ərə getdiyiniz oğlana mütləq istifadə hüququ tələb edin. Evi varsa təbii ki. Və evi olmayandan sonra isə məhəbbətdən, sevgidən başqa bir şey verəsi deyil. Heç olmazsa məhəbbət və sevgidə sədaqətli olmağınızı tələb edin. Bir də bir məsələni istəyirəm xatırladam. Mülkiyyətçini mən sizə dedim. O mülkiyyətçi hüquqları 3 tərkib hissəsindən ibarətdir. Və bu da əmlak hüququ gedir. Əmlak hüququ da həm də əmlakdan istifadə hüquqları aiddir. Və bu əmlak hüquqları da istifadə hüququ da əmlak hüquqları kimi qorunur. Nə deməkdir istifadə hüququ? Bayaq mən sizə dedim. İstifadə hüququ hüquqən təmin olunmuş imkandır. Hüququn qanun təmin etdiyi imkana deyilir. Bir şeydən, əmlakdan bir istifadənin qanunən, hüquqən təmin olunmuş imkanıdır. Və bu imkan, dostlar, biləsiniz, mülkiyyətçi dəyişəndə də saxlanılır. Və buna xüsus fikir vermək lazımdır. Qeyd eləyin, ola bilsin, lazım olar. Mülki məcəllənin 158.3-cü maddəsinə, eləcə də həmin məcəllənin 228.4-cü maddəsinə əsasən, mülkiyyətçinin dəyişməsi istifadə hüquqlarını dəyişdirməz. Təkrar edirəm, mülkiyyətçinin dəyişməsi istifadə hüququnu dəyişdirməz, nəqta verməz. Yalnız bir halda, əgər ev girov qoyulanda, ipoteka qoyulanda, ailə üzvləri könüllü olaraq ərizə yazırlar ki, biz ödəmə, mənzilə yönəldəcəyi halda istifadə hüquqlarımızdan imtina edirik. Yəni, könüllü qaydada. Yalnız bu hal istisnadır. Başqa heç bir halda, bu yaxınlarda bizim Nəsim Rövün Məhkəməsində belə bir təcrübə olubdur. Buradan da elə bunu misal kimi deyim. Hörmətli bizim Ədliyyə Nazirimiz Fikrət Məmmədov, beləcə də o İcra Baş İdarəsinin rəisi Nuraddin Mustafayev eşitsin. Nəsimi rayonunda bir ananın bir nəfər qadına borcu var. Borc alıb, sələm alıb, 100 min dollar ödə bilməyib və s. Məhkəmə hər halda artıq qərar qəbul edib ki, bu ödənməlidir. Nəsimi rayon icra qrupu, xüsusilə onun icra o idarəsi müdürü var, Nazim, çox böyük həvəslə götürübdür, tutmanı yönəldibdir borçlunun tək bir yaşayış evinə. İlk növbədə qanun burada pozulubdur. Biz təbii ki, qanunun belə pozulmasını heç də sübut edə bilmədik. Çünki Azərbaycan məhkəmələrində qanun yoxdur. Qayda yoxdur, müstəqillik yoxdur. Və Azərbaycan məhkəmələri zorun və pulun tərəfindən. Qadının bir olan evinə yönətdilər. İkinci səhkörün nə baş verdi? Borçlu olan qadındır. Qadının da 4-5 uşağı var. Sədaqat Nuriyev adı bir qadından söhbət gedir. Deməli, qadının özü borçludur. Ev qadının olsa da orada ondan başqa birinci qrup əlil olan uşağının, iki oğlunun, gəlinlərinin və nəvələrinin istifadə hüquqları var. İcraçıların təqdimatı ilə Nəsimi məhkəməsi həmin ailə üzvlərinin də istifadə hüququna xitam verib, qeydiyyatdan çıxardıb, oradan zorla çıxarmanın haqqında qərar verir. Düzdür, işində apelyasiya məhkəməsindədir, amma bu elə bir qanun pozuntusudur ki, bunu, yenə deyirəm, barmağınıza baxmaq olmaz və olduqca qorxulu bir tendensiyadır, qorxulu bir təcrübədir. Övladın nə günahı var ki, onun razılığı və xəbəri olmadan onun atası, anası gedib borclara borca düşübdür. İndi fikir verin, deyək ki, mülkiyyətçi Sədaqət Nuriyevanın deyək, məhkəmə qərarı ilə adında olan evə tutma yönəldi. Qanun deyir ki,
158.3-cü maddə, mülki məcəllə. 228.4-cü maddə. Deyir ki, mülkiyyətinin dəyişməsi ailə üzvlərinin istifadə hüququnu dəyişdirməz. Onda Nəsmi Məhkəməsi hansı hüquq normasına görə Sədaqət Nuriyevədən başqa olan ailə üzvlərini də istifadə hüququndan məhrum eləyib oradan çıxadır. Mən bunu misal kimi dedim ki, biləsiniz, belə şey qətiyyə yol verilməzdir. Qanun birbaşa deyil. Mülkiyyətinin dəyişməsi istifadəçilərin hüququnu dəyişdirməz, ona xitam verməz və bu hüquqa yalnız kompensasiya ödəməklə xitam verilə bilər. Hələlik bir məsələ ilə bağlı istəyirəm yekunlaşdıra bu söhbətimizi. Nədir o məsələ? Azərbaycan məhkəmələrində istifadə hüququnun verilməsi ilə bağlı qaldıran iddialar bəzən eyni vəziyyətdə olan vətəndaşlara münasibətdə fərqli qərarlar qəbul olunur. Deyək ki, bir gəlinin hüququ verilir, bir başqasına verilmir. Təbii ki, bu rüşvətlə bağlıdır, bu tapşırıqla bağlıdır, bu adamla bağlıdır, bu güclə bağlıdır. Bunun qanuna aidiyyəti yoxdur. Lakin 90% hallarda Azərbaycan məhkəmələri gəlinlərin istifadə hüququnun tanınması, onlara istifadə hüququnun verilməsi ilə bağlı iddialarını rədd edirlər. Niyə? Onlar istinad edirlər, əgər gəlin 2000-ci ilin 1 sentyabrından sonra ailə qurubsa, istinad edirlər 228-ci maddənin 2-ci hissəsinə və 5-ci hissəsinə notarial qaydada bağlanmış müqavilə olmadığına görə iddialar təmin olunmur. Məhkəmələr dediyim kimi, mülki məcəllənin 228-ci maddəsinin belə deyək də qanunun hərfi mənasına istinad edilərək iddialara rədd edirlər. Bu doğrudurmu? Belə mi olmalıdır hər bir halda? Axı, dostlar, əzizən vətənlər, hörmətli hakimlər, bir qız ata yurdunu bir daha geri dönməmək arzusu və şərti ilə ata evini tərk edir, adını, sağlamlığını, ömrünü, vaxtını başqa bir ailə qurban verir. Mən təbii ki, burada əxlaqsızlıq üstündə qovulan gəlinlərdən danışmıram. Bu mənada mənim mövqeyim bir mənada və sərtdir, biləsiniz. Əxlaqsızlıq üstündə ifşa olunub qovulan gəlinlər bütün hüquqlarda məhrum olunmalıdır və belə nikahlar etibarsız sayılmalıdır. Nə demək etibarsız sayılma? Yəni, bu qadın ərə gələndə ailə qurmaq niyyətini getməyir. Müqavirət etibarsız sayılmalıdır ona görə ki, hüququn nəticələr tamam başqadır olur. Tərəflər qaytarılır əvvəlki vəziyyətlərinə. Bura üstünə gəlinməlidir, uşaq da mütləq, əgər əxlaqsızlıq at eləyibsə, uşaq saxlanmalıdır. Ana da, yox, əgər qadın əxlaqsızlıq üstündə ifşonu qovulubsa, qadın uşaqlar saxlanmalıdır, ata da. Mən bu halda danışmıram. Mən normal, əxlaqlı, normal ailə qurmaq niyyəti ilə evindən çıxan qızdan danışıram, gəlindən danışıram. Bu adam bütün hər şeyini qoydu arxada, ata-anasını unutdu, getdi bütün cavanlığını bir oğlana qurban verdi, bir ailəyə belə xidmətçil elədi. İndi çox təəssüf ki, indi bizdə vəziyyət belədir ki, gəlin gedir evə, evdə 3-4 qız olurlar, qız oturur, gəlin işləyir. Sanki gəlin vəzifəsi işləməkdir, nöşəsiyə gəlir. Bu da yanlış bir şeydir və əxlaqlı məsələdir. Yeri gəldiksə biz belə məsələlərdən də danışacaq. Amma mən nə demək istəyirəm? Belə bir gəldi, ailə qurdu, bir işlədə uşağı oldu. Sonra bu və digər səbəbdən, təbii ki, bu da qadrında günah ola bilər, səbəb verə bilər ailənin dağılmasına. Ərin də. Amma qadra istifadə hüququ verilmir. Nədən? Niyə? Verilə bilərmi? Verilməməlidirmi? Təbii ki, məhkəmələr bu məsələlər araşdıranda hər bir konkret hala diqqətlə fikir verməlidirlər, onu araşdırmalıdırlar. Lakin mən məhkəmə təcrübəsində özüm mənə müraciət edən vətəndaşlarla bağlı bu məsələlər çox qaldırmışam tez-tez, məhkəmədə izləmişəm saatlarla, amma pul verməmişəm deyə, rüşvət verməmişik deyə bizim hüquqlarımız çox vaxt təmin olunmuyubdur bu baxımdan. Dostlar, mənzil məcəlləsinin 30-cu maddəsinin 4-cü hissəsində belə bir müddəa var. Mən mülki məcəllənin 228-ci maddəsini dedim. Notarial qaydada müqavilə yoxdursa, hüquq verilmədi sizə. Amma mənzil məcəlləsinin 2009-dan qüvvədədir, yəni mənzil məcəlləsindən də sonra qəbul olunub deyə orada müəyyənləşdirilən hüquqi mövqe daha çox tətbiq olunmalıdır, istifadə olunmalıdır. Orada yazır ki,
Eğer aile münasibetlerine son koyulubsa, onda aile üzünün müstesna vəziyyətini, ya başka yerde yaşamak imkanı olmadığını, mesela müstesna hallara nəzər alaraq, müvəqqəti de olsa, həmin yaşadığı evde ona istifadə verilə bilər. Mən istedim bunun maddəni olduğu için oxuyum, tam işsin bunu. Əgər yaşayış sahəsinin mülkiyyətçisi ilə keçmiş ailə üzvü arasında başqa razılaşma yoxdursa, yaşayış sahəsinin mülkiyyətçisi ilə ailə münasibətindən xitam verdikdə, keçmiş ailə üzvünün həmin yaşayış sahəsindən istifadə hüququ saxlanmır. Bu 228-ci maddəni təkrarlayıbdır, oradakı hüquq mövqeyini. Yaşayış sahəsinin mülkiyyətçisinin keçmiş ailə üzvünün yaşayış sahəsini əldə etməyə və yaşayış sahəsindən istifadə hüquqlarını həyata keçirməyə əsasları olmadıqda, yaşayış sahəsinin mülkiyyətçisinin keçmiş ailə üzvünün maddi vəziyyəti və diqqətə layiq digər hallar nədir deyəcəm sizə? Özünü yaşayış sahəsi ilə təmin etməyə imkan vermədikdə, keçmiş ailə üzvünün göstərilən mülkiyyətçiyə məxsus olan yaşayış sahəsindən müəyyən müddətə istifadə hüququ məhkəmənin qərarı əsasında tanına bilər. Dostlar, hansıdır bu diqqətə layiq hal? Deyək ki, bak kız ərə gəldi. Kasıb bir aileden çıxıbdı, iki kardeş bir bazı idiler, artık kardeşler evlenibdi, oraya gelin gelibdi, kızın geri qayıtması, orada artık fiziki baxımdan problem var, yani adam başına düşen mənzil sahası çatışmır, kız gelin problemi, baldız problemi, ailen birbirine qatışacaqdır, cehennem əzabı yaşayacaq və verilen kompensasiya veya da tabi ki kompensasiya verilməyəcək də buna müqabil olmadığına görə gedib gelinin kirayada yaşaması da mümkün deyil. Uşağın faziyyəsi deməkdir bu. Bu nəzərə alınmalıdır məhkəmə tərəfindən. Eyni zamanda bir şey de burada xüsusi vurğulayacağım. Gənc vəkillərimizin bilməsi üçün, elə vətəndaşlarımız da bilməsi üçün bu vacibdir. Nədir o? Uşaq doğulduğu evdə, yaşadığı evdə istifadə yox əldə edir. Uşaq hüquqları haqqında qanunun 20-ci maddəsinə əsasən, o maddədə yazılır ki, uşaq hüquqları haqqında qanun 20-ci maddə. Orada yazılır ki, uşaq yaşadığı yerdə mülkiyyəti ilə bərabər istifadə hüquqlarına malikdir. Uşaq yaşamağına başlayır doğulduğu gündən. Deməli, doğulduğu andan da istifadə hüququ əldə elədi. Bu daimi istifadə hüququdur. Bunu sən məhrum edə bilməzsən. Deyək ki, bir otaqlı ev də olsa, bir başının üstündə nə bilim damı var, yağışda qalmır, aclamır, su qalmır, hamamı var, tualeti var, yaşayır öz üçün. Ona sən sabah 5000 verir ki, mən sənin istifadə hüququna xitam verirəm. Buna deyirlər hüquqdan su istifadə. Yəni, nə deməkdir su istifadə hüquqdan? Heç kəs öz hüququndan başqalarına ziyan vuracaq formada istifadə edə bilməz. Adi bir misal deyim, deyək ki, mən mülkiyyət hüququma bu evdə istədiyim qaydada qanuna zidd olmayan formada istifadə edə hüququm var. Mən nə edirəm? 5-6 dənə mənzilim var, gedirəm yaşayıram orada, burada. Bu evdə otur, dağılır, sökülür, deyir, yağış yağır, mən yuxarı mərtəbədəyəm, təmir eləmirəm, tökülür aşağıdakıların başına olan ev dağmək olur. Mənim deyək ki, bu mənzilim evim uçqun düşü vəziyyətdə mən bunu təmir eləmirəm, baxmıram və s. Başqalarına mən ziyan vururam faktik olaraq. Bu istifadə hüququndan, üzr istəyirəm, hüquqdan su istifadədir. Belə olan halda bizim qanun deyir ki, bu adamı verir məhkəməyə öz əmlakına sahib olmaq, ondan istifadə eləmək, vəsvəsə qoymaq. Həm də hətta başqasının icarəsinə vermək vəsvəsə qoymaq olar. Onun üzərində. Hətta belə hallarda mülkiyyət hüququndan məhrum eləməyə qədər məhkəmədə iddia qaldırmaq olar. Bu nə deməkdir axırın dediyim? Çox adam indi belə şeylərə rast gəlməyib deyə deyirlər, "A, belə şey olar, bu tez zaman mülkiyyətindən məhrum olursa adam." Bəli, ola bilər. Deyək ki, 4 mərtəbəli bir evdir. 4-cü mərtəbədə, 3-cü mərtəbədə bir ev var. Uçub dağılıbdır, sökülübdür. Bunun bu adam təmirdə ehtiyac yoxdur. Aşağı mərtəbələrdə də belə bir hal olmuşdu, yadına gəlirsə, bayıl tərəfdə qazdan partlamış 4-cü mərtəbə dağılmışdı. Qalmışdı 2, 1, 2, 3. 4-cü mərtəbədəki mülkiyyətçi evin təmir eləmək istəmir. Deməli lazım deyil. Amma həm də onun qeydiyyatı var orada. Ev uçsa da divarları qalıbdır. Vatandaşı da verilən məhkəmə o vaxt mən dedim. Verib məhkəmə onun hüququnu ləğv etdirdilər. İstəmirsən sən, əgər şəhəri olmursan da binanın tədən təmir olunmasına, bərpasına sən iştirak edəmirsən bu bərpada, onda sənin hüququn ləğv olunmalıdır məhkəmə qaydasında. Şükür Allah'a qanunlarımızda bütün deyək ki problemlər həllinin yolları var. Sadəcə olaraq
Ya bilmirəm bunu istifadə eləmirik bilə-bilə. Mən bayaq dedim, bir şey deyəcəm cavan vəkillərimizin də bilməsi üçün, elə vətəndaşlarımız da bilməsi üçün mənzil məcəlləsinin 34-cü maddəsinin tədbiqi üçün çox ciddi hüquqi səbəblər var. Nədir o səbəblər? Bayaq mən dedim, mülki məcəllənin 228-ci maddəsinə qalsa, əgər notarial qayda təsdiqlənmiş müqavilə yoxdursa, onda əgər ailə münasibətindən son qoyulursa, gəlin uşağı ilə bərabər tura atırmalıdır. Niyə uşağı ilə bərabər tura atırır? Əvvəl Azərbaycan qadını uşağını çox deyib, bəhbər çıxır uzağına buraxır. Öz evini, öz gələcəyini məhv edir. Əksinə ərin də, uşaqsız ərinə də evlənmək və əxlaqsız ərinə keçirmək şərait yaradır. Təbii ki, biz anaları nərdə etsəkdir Azərbaycan qadını, biz inandıra bilməyəcəyik ki, uşağı atıya vermək daha yaxşıdır, onun xeyrinədir. Belə deyək ki, bir qayda olaraq uşağı götürdüyünü gedir. Amma hara gedir, harada qalacaq, qalmağa yeri yoxdur. Axı, istər 1989-cu ildə qəbul olunmuş BMT tərəfindən uşaq hüquqları adına konvensiya, istərsə də 1998-ci ildə Azərbaycanda qəbul olunmuş uşaq hüquqları haqqında qanunun 20-ci maddəsi mən bayaq dedim, uşaq yaşadığı yerdə mülkiyyəti ilə bərabər istifadə hüquqlarına malikdir. Mənzil hüquqına malikdir. Mənzil toxunulmaz hüquqına malikdir uşaq. Bəyət dedim, istifadə hüququ nə vaxt yaranır? Doğulduğu vaxt. Demən uşaq doğulduğu vaxtdan mülkiyyəti də eyni hüquqlara malikdir istifadə baxımından. Bu bir. İkincisi, uşaq ailə məcəlləsinə görə, ailə məcəlləsinin 49-58-ci maddələrinə xahiş edirəm, baxın. Uşağın ailədə yaşamaq və tərbiyə olunmaq hüququ var. Və uşağı saxlamaq, ona tərbiyə vermək, onun qarşısına qalmaq valideynin həm hüququdur, həm də vəzifəsidir. İndi bir ailə dağılır. Ananı çölə atırlar. Ona istifadə hüququ vermirlər. Bəs uşağın hüquqları necə olsun? Dostlar, axı uşağın doğulduğu yerdə, babasının evində istifadə hüququ əmələ gəlir. Bu hüququ siz necə göz ardı edə bilərsiniz? Necə təmin etməyə bilərsiniz? Siz necə bu körpə uşağın, qisaxsı balanın, dədəsi, atası yaşadığı evdən ata bilərsiniz ki, get anandan çöllərdə qal, şeylərdə qal. Belə şey bir mümkündür mü? Uşağın, dedim, indi ailə məcəlləsinə görə, uşağın təbiyyə və təhsilində valideynlər hüquq bərabərliyinə malikdirlər. Eləcə dediyim kimi uşaqlara qayğı göstərmək, tərbiyə vermək valideynlərin həm hüquq, həm də vəzifələridir. Yaxşı, atasından, anasından ayrı qalan uşaq bu hüququnu necə təmin edəcək? Necə qayğı alacaq yatıda, yanada? Axı, atası və anası böyüyən uşaqlar bilirsiniz ki, natamamlı kompleksindən böyüyürlər. Bütün həyatları boyu zülüm çəkirlər, əzab çəkirlər. Ona görə də dediyim bu iki məsələni rəhbər tutaraq uşaq hüquqları haqqında qanun 20-ci maddəsi, ailə məcəlləsinin 49-58-ci maddələrini rəhbər tutaraq və istinad edərək mənzil məcəlləsinin 30.4-cü maddəsinə gəlinə ən azı əgər onun getmə imkanı yoxdursa. Təbii ki, ağıllı qadın əgər onun yaşayış imkanı varsa, atasını özünün başqa yerdə normal yaşamaq imkanı varsa, heç vaxt ərini ya qaynatasının evindən istifadə olad eləməyəcək, tələb eləməyəcək. Nə lazım gəsin orada mübahisələrlə yaşasın, gəlin, qaynana keçmiş ər, nə bilim, qan qaraçılığı, problemlər, hər adımı cəhənnəm əzabı yaşasın. Heç kəs bunu istəməz. Söhbət gedir, imkanı olmuyor. Mən bayaq dedim, mənzil məcəlləsinin 34-cü maddəsində deyilir ki, əgər başqa yerdə ev əldə eləmə imkanı yoxdursa qadının, bu halda ona hüquq tanına bilər. Ən azı, dostlar, uşaq yetkinlik yaşına çatana qədər, yəni tam fəaliyyət qabiliyyəti olana qədər, yəni 18 yaşına qədər, ən azı bu vaxta qədər anaya da hüquq verilə bilər. Möhtərəm hakimlər, möhtərəm hakimlər, mən sizə səslənirəm. Bugün dağılan ailələr, bugün sizin hüquq tanımadığınız o qadınların böyüklüyü, atasız böyüklüyü, sahibsiz böyüklüyü uşaqlar gələcəkdə şəxsən sizin qapınızda ya oğrub ya narkomandır, ya da əxlaqsız duracaqsın qapınızda. Sizin övladlarınızı pütura çəkəcəklər.
Möhterem hakimler, bunu nəzərə alın. Bunlar sizin vətəndaşlardır. Pul verdiler deyə köçürmə adı ilə evə köçürdüm. Pul vermədi deyə hüququ ola ola da ona hüququ tanımayın. Bu xalqa düşmənçilik belə eləməyin. Və buradan da mən istəyirəm ki, qadınlarımız, gəlinlərimiz hüquqlarını yaxşı bilsinlər. Həm ailə quranda mütləq müqavilə tələb eləsinlər. Çünki hüquqsuz, qadının hüquqsuz olan millətin inkişafı ola bilməz. Yenə deyirəm. Bir millətin ki, qadının hüququ yoxdur, o millətin inkişafı ola bilməz. Ona mədəni millət, sivil millət demək olmaz, xalq demək olmaz. Biz qadınlarımızın qədrini bilməliyik. Bilirsiniz, istənilən cəmiyyətin, istənilən millətin inkişafı üçün qadın ana bir nömrəli rol oynayır. Çünki uşağın da tərbiyəsi, millətin də tərbiyəsi qadınla bağlı. Valideynlər, atalar uşaqları ilə gün ərzində 2-3 saat vaxt keçirirlər. Sonra gedirlər çörək dalınca. Amma ana günün əsas hissəsini, ömrünün əsas vaxtını övladı ilə keçirir və Azərbaycanda belədir. Tərbiyəni əsasən ana verir uşağa. Və uşaqlarımızın bütün eyiblərini gələcəkdə biz analardan görürük, analara qınayırıq. Bugün hüququnu tanımadığımız, qayğısını çəkmədiyimiz, şobud rəftar etdiyimiz, çölə atdığımız, arsız qoyduğumuz, fiziki cəhətdən işkəndə verdiyimiz qadınlardan biz nə uma bilərik, nə gözləyə bilərik, nə istəmək haqqımız var, heç nə. Ona görə də mən bu istifadə hüququ ilə bağlı məhkəmə təcrübəsində rast gəldiyim məsələləri bu formada ümumiləşdirirəm ki, siz hüquqlarınızdan tam istifadə edə bilərsiniz. Kimi bu sahədə problemi olacaqsa, istənilən və mənə müraciət edib deyə bilər, soruşa bilərsiniz. Mən də imkanım daxilində sizlərə pulsuz yardım edəcəyəm məsləhət olaraq. Allah hamınıza can sağlığı versin. Allah əmanətində olun. Özünüzə yaxşı baxın. Bir daha söhbətimizin sonunda Türk ordusuna, Məmmətiyə Allahdan yardım diləyək. Allahdan can sağlığı diləyək və uğur diləyək. Sağ olun. Gecəniz xeyrə qalsın. Növbəti görüşümüz bu mövzunun deməli ardı olacaq, ikinci sezon olacaqdır. İstifadə hüququ ilə bağlı, xüsusilə də mülki məcəllənin 228-ci maddəsi ilə bağlı Konstitusiya Məhkəməsinin qərarlarını şərh eləyəcəyəm. Bununla da bu mövzuya son qoyacağıq və ondan sonra keçəcəyik ev tikmək, yurt qurmaq, tikinti məcəlləsi, şəhərsəmə məcəlləsi ilə bağlı vətəndaşlarımızın rastlaşdığı problemlərlə əlaqədar söhbətlərimizi davam etdirəcəyik. Çox sağ olun, Allah'a emanet olun.